Xanımlar, nömrə 8 kataloqun yeni mat pomadalar və çox qalan pomadalar. Baxın, bir ara gəldi, hamısı qurtardı. Bir də təzədən zakaz etmişəm. Baxın, nə gözəl rəngləri var. Bu qırmızı pomadanın üstündə inanırsınız, bir dənə gəlibdi, davadır. Yəni baxın, bunlar çox qalan mat pomadalardır. Bu rəng də çox qəşəngdir. Mənim stilimdə olan bir rəngdir. Baxın, nüt rəngləri də var. Kim nüt xoşlayırsa, nüt da var. Deməli, bir-bir mən kodlarını sizin üçün çəkim. Deməli, bu rəngin kodu 41 874. Dımçıtı rozovый. Sonra baxın, bunda biraz bardo var. Deməli, bu rozova persikovый 41 462. Buna baxın, görün nə gözəldir. Deməli, bu ton Marselladır. Deməli 41 877. Sonra baxın, ətraflı məlumat vermək istəyirəm zakaz verəndə. Tak, Lilovaya orxideya 41 408 485. Hə. 65. Görsənmir üstündə nə yazılıb. Deməli, bu qıpqırmızı olan bir rəngdir. Deməli, Krasnaya klassikadır. Kodu 41 466. Ha, baxın, bu da çox qəşəng bir rəngdir gündəliyə. Bu pomadalar getmir də. Kaşmirovaya rozadır. 41 875. Deməli, bunların kodunu dedim. Ha, bax, bu gündəliyə sadə bir nüt rəngdir. Deməli, Utriniya roza 41 971. Çox qəşəng rəngdir. Gündəliyə uyğun olan, baxın, bu da toy rəngləridir. İndi modda olan ən gözəl rəngdən biridir. Deməli, Dikaya roza 41 464. Koriçnovi rəngdə xoşlayan xanımlar, çox xanımlar soruşurlar. Deməli, Tyoplый karalovый 41 463. Açıq koriçnovidir də, karal. Bu da rozovu xoşlayan yasəmən rəng. 41 467 fuksiya. Fuksiya fuksiya da bütöv rənglərdə eynidir o. Baxın, bu da gündəliyə sadə bir nüt rəngdir. Deməli, bunun rozovaya kadr. Bu da rozovudur. Deməli, 41 461. Balaca yazılıb, görmədim mən dəqiq. Ancaq kodu düz dedim. Kvartsdır, nədir? Rozovu kvarts. Deməli, rəngi çox qəşəngdir. Bir də bu ən modda olan rənglərdən biri. Baxın, çox qəşəng bir rəngdir. Rozova perlamutrov 41 469. Baxın, pomadalar hamısı gəlib. Kim istəyirsə səhifədə nömrə var. Mütləq zakaz edin. Çünki bunlar qalmayacaq. Hər rəngi hələm var.